artı təriflədi. İndi səni duet ortağı çağırırım. Ramiz Qulamov SMS kodu 52. Bir səs üçün 52 yazıb 8401-ə, 10 səs üçün 52 yazıb 8810-a və 35 səs üçün 52 yazıb 8650-yə azərsədə abunəçiləri səs göndərə bilərlər. Axşamınız xeyir olsun. Hər kəsdən dəstək gözləyirəm. Xüsusən də Mərdəkandan, Şuvalandan, Şağandan və bir təbrikim də var. Mənim dostum Xalid qardaşımızın bugün xoş gündə, onun adil balası dünyaya göz açıb. Mən onu təbrik edirəm. Ailəsinin gözləri aydın olsun. Cəmalə, nə oxuyacaqsınız bugün? Sevgi dolu bir mahnı. Saman yolu, bir şarkısın sən. Bax belə, sevgi dolu bir ifa ilə davam edir Azərbaycan səsi. Alqışlarınızla. Dudaklarımdan yıllarca düşmeyecek.
Ay, derin teşekkürümüzü bildireceğim Ale Vagif kızı ve Ramiz Gullamova. Müəllimləri burada olmasa da aramızda, yəni Elton Hüseynəliyev aramızda olmasa da müəyyən bir səbəblərə görə, amma onların taleyini bir nəfər yox, düz 3000 sif həll eləyəcək. Odur ki, sizi yola salırıq. Sizin bugün doğrudan da biraz çətin olacaq vəziyyətiniz. Çünki Eltondan başqa Nisa xanım, Cəmalə Vaqif qızı Ramiz Qulamov. Ramiz Qulamov.